بسم الله الرحمن الرحیم. الحمد لله رب العالمین والعاقبة للمتقین والصلاة والسلام على سيدنا وسيد المرسلين أبي القاسم وعلى آله الطاهرين سيما بقية الله في الأراضين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. Dünənki məclisimizdə ərz oldu ki, insanın imanın və yəqinin zəifləndirən amillərdən biri dünya məhəbbətidir. Dördüncüsü dünya məhəbbətidir ki, əgər insan bu dünyada istəyə kök ata və istəyə özün əbədi təsəvvür eləyə, bu insanın yəqini və imani günbəgün azalacaq. Çünki bu dünya bir körpü kimin bir şeydir ki, İmam-ı Hüseyin əleyhissalam Aşurada öz yar ənsarı ilə danışanda, onlara dünyanı məsəl vuranda buyurdu: İnnə hazihid dünya qəntərətun. Qəntərə körpüyə deyərlər. Yəni bir vasitə ki, insan məsələn suyun bu tərəfindən o tayına keçər, ya böyük bir enli küçənin bu tayından o tayına insan əgər bir körpünün üstündən keçir, ona qəntərə deyərlər. Buyurur, bax, bu dünya bir vasitədir ki, biz insanlar axirətə gedək çataq. Yəni bu çox aydın bir məsələdir. Əgər insan gəlib burada özünü hazır eləyə, hazırlıq görə, özün tərbiyə eləyə, Allaha səcdə eləyə, Allaha mərifət gətirə, Allaha yəqin gətirə və Allah buyurduqların yerinə yetirə və özünə axirət qazanmağa əyə gəlib, əgər bu insan belə təsəvvür eləsə, elə aləmdə nə var buradı, buradan başqa bir şey yoxdur, bu insanın imanı aradan gedəcək. İndi onun da şiddəti və zəfi var. Bəzi adam çox güclüdür, dünyaya məhəbbət bağlamaqda, onun axırı gedir küfrə çıxır. Bəzi adam biraz azdır, onun axırı gedir imanın zəifliyinə çatır. O, hər kəsdə bir dərəcədir, kimdə neçə dərəcə var, belə dərəcədə oradan bu əli çıxacaq və dala qalacaq. İslam Peyğəmbəri bir dənə hədisdə 3 iddiyə bölür bu insanları və buyurur ki, hər bir iddə bu 3 iddədən biri olsa, kim bu iddədən biri olsa, buyurur, bax, o iddənin özünün xüsusi bir halı var. Belədir ibarət. Buyurur, təkunu ümməti fid dünya səlasətə ətbaqin. Mənim ümmətim bu dünyada
üç təbəqiyə bölünür. Ətbaq cəmhaldır. Onun tək halı təbəqədir. Təbəqə yəni iddə, yəni mərtəbə. Ona deyərlər təbəqə. Buyurur, ət-təbəqul əvvəl. Dünya ilə münasibətdə buyurur ki, birinci təbəqə insanlar belədilər. Fəla yuhibbunə cəm'əl mal və dixarəhu. Dünya malın toplamağa, cəmləməyə bunların məhəbbəti yoxdur. Fəla yuhibbunə, sevmirlər ki, bunlar cəm'əl mal, özləri üçün mal toplasınlar. Bu fikirdə deyirlər. Və la yəsəunə fi iqtinaih və ihtikarih. Və bu yolda da çalışmırlar ki, çalışalar özləri üçün mal, dövlət, bina, burada birin, orada birin, burada bir maşın, orada bir maşın, buna sənəd al, ona. Ya bu cür deyirlər. Və innəmə ridahum fid-dunya saddu cav'atin. Bunların dünyada rizayətləri bu qədərə razıdırlar ki, aclıqların doyuralar. Bebəliyə razıdırlar. Bundan artığa razı deyirlər. Və sətru övrətin. Və bir qədər də paltarları ola ki, özlərin örtələr. Vacib qədəri giyələr, qışda soğuqdan, yayda istidən və haramdan özlərin gözləyələr. Və ghinahum fiha ma bələğə bihim əl-axirə. Və dünyadan bunların maddi imkanları o qədər var ki, bunları ancaq ahirətə çıxarda. Bəzən görərsən biri yolda qalıb, pulun oğurlayıblar, ya itirib məsələn, salıb itirib də pulun. Məkkədə zətdə, bəzi səfərdə zətdə olur da adam. Birinə deyir ki, filan kəs, mənə biraz burdur. Deyir, nə qədər lazımdır? Deyir, mənə çox lazımdır. Hər işimi görmüşəm. Mənə bir qədər lazımdır ki, apara məni Bakıya çıxardı. Ondan artıq lazımdır. Ora çatan kimi inşallah pulu verəcəyəm. Ya burada gəlib pulun itirib, astaralı deyir ki, mənə o qədər lazımdır ki, məni apara astarıya çıxarda. Ondan artıq lazımdır. Əgər şofiri tanıyırsan, maşınkirəni şofirə versin, bəs eləyər. Həzrət buyurur, bunlar dünya malından o qədərə razıdırlar ki, bunları aparsın, ahirətə çıxarsın. Yəni son nəfəsə qədər bunlara nə qədər yemək lazımdır, nə qədər geymək lazımdır, ona bunlar kifayətlənirlər. Ondan artığı bunlar deyirlər bizə lazımdır. İnnəma rizahum. Bu qədərə rizayət verirlər. Bundan artıq istəmirlər. Fəulaikə əl-aminun əl-ləzinə la xawfun aleyhim və la hum yəhzənun. Qiyamətin günündə bunlar əmniyyətdədirlər. Bunlar asayişdədirlər. Bunlar üçün bir qorxu yoxdur. Bunlar üçün bir qorxu yoxdur. Bunlar üçün qəm yoxdur, qüssə yoxdur. Hədislərdə var, deyir ki, heç olar ki, Allah insandan utana. İndi mənim hədisin ifadəsi, ibarəsi yadımdadır. Lazım olsa gətirərəm, ərəbcəsində oxuyaram. Deyir ki, bəli, bir iddə insanlar var ki, Allah qiyamətin günündə onlardan hesab çəkməyəcək. Elə qəbirdən ki, durdular və nufixə fis-sur, Həzrəti İsrafil əleyhissalam ki, şeypurun pilədi cəmaat yerdən durdu ayağa, məhşərin səhnəsinə gəlməyə, hamıdan ki başladılar hesab almağa,
yol verin, bunlar keçsin. Balam, bunlar kimdir? Bunlar bir iddədir ki, bunlar hesabsız gedəcək cənnətə. Nə üçün? Allah deyəcək ki, mən bunlara dünyada bir şey verməmişdim ki, indi hesabda ala. Nə vermişdim ki, buna indi oturam deyəm ki, hesabı ver. Bax, bu adamlardır, buyurur, bunlar aminun. Amma çox azdır bu cür insanlar. Bu cür insanlar çox az tapılıb dünyada. Həm sədr-i İslamda belə insanlar varmış. Həzrəti Səlmana dedilər, hərəkət eləyək. Durdu ayağa. Dedilər, bəs hazırlıq. Dedi, nə var ki? Bir dənə qoyun dərisi varım deyə onun üstündə otururam. Bir dənə də quruşka var, onda çay içirəm, su içirəm. Onu da götürmüşəm əlimdədir. Nəyi hazırlayacağım? Qiyamətin günündə onun hesabı da elə o cür olacaq. Bu zamanda da var bunlardan. Amma çox azdır. Çox azdır belənçi bir insan ki, həm abırla həyatın sürə, həm abırla yaşaya və həm də dünyadan çox aza razı ola. Bu kibrit-i əhmərdir. Yəni kimya kimi bir şeydir. Hələ düşməz. Mən görmüşəm. Bəzisində tarixdə oxumuşam. Bəzisində gözümlə görmüşəm. Məsələn, mərhum Şeyx Həbibullah Qulpayqani bir ayətullahdır. Gedib Məşəddə yaşayır. Həmin adamdır ki, onun mən nağılını danışmışam sizə ki, o hər kəsə əlin çəkirdi, hər bir xəstəyə əlin çəkirdi, xəstə şəfa tapırdı. Hər xəstəni aparırdılar, o xəstə ki, gedib onun yanına şəfa tapıb, əl-an qumda ustadların biridir, diridir. O danışırdı, deyirdi, mənim 17 yaşım var idi, atam məni apardı onun yanına. Ayətullahül-Üzmə ağayı Vəhidi deyir, o mənim atama dedi. Dedi, bu uşaq toxtamır, dedim, yox, baş ağrı tutub, toxtamır. Dedi, bəs filankəsin yanına niyə aparmırsan Şeyx Həbibullah'ın? Dedim, o kimdir? Dedi, o Məşəddə olur. O Qulpayqanlıdır, Məşəddə yaşayır. Özü də bir ayətullahdır, özü də bir ustaddır. İmam-ı Rıza aleyhisselamı yuxuda görüb, İmam Rıza aleyhisselam ona bir dənə gül verib. Deyir, əlimlə o gülü aldım, gülü alandan sonra özdə yuxuda yox. Xəstəxanada deyir, yatmışam, istirdim deməyim, amma olmadı, qayıtdı. Deyir, xəstəxanada yatmışam, baxdım, gördüm, gəldilər həkimlər, həkimlərin köməkçiləri var, onlar gəldilər, biri paltarımı dəyişir, biri götürüblə xəstəxanaya da məni də, onun işi yoxdur da, mənə yetişə, qulluq eləyə. Deyir, gördüm, qızlar gəldi, bir 50 il bundan qabağın sözüdür. Qızlar gəldi, mənə əlim vırır əlimə, iynə vırır biri nəm sistem qoşur, biri neynir, deyir, mən xoşuma gəlmədi bu iş. Pəncərədən deyir, əyildim, İmam Rıza aleyhisselamın bargahını görürdüm. Deyir, əyildim pəncərədən baxdım, dedim ki, ya Əli yəbnə Musa Rıza, bu nə? Özdə həmin adamdır ki, 40 il sübh namazından qabaq gecə namazın İmam Rızanın hərəmində qılır. 40 il. Sonra deyir ki, elə deyə gördüm, səhnə dəyişildi. Bu tiyatrolarda görürsünüz da birdən səhnə dəyişilir. Yatmamışam, deyir, oturmuşam. Danışdım elə bu sözü deyəndən sonra gördüm, səhnə dəyişildi. Amma da bura xəstəxana deyir. Bir dənə bağdır, güllər, çəmənlər. Deyir, gördüm, Həzrət əyləşib, qabağında gülləri qoyub, oturub orada. Deyir, məni çağırdı, dedi, Şeyx Həbibullah, gəldim. Deyir, o güllərdən bir dənə götürdü, verdi mənə. Gülü aldım sağ əlimlə. Gülü aldım, alandan sonra gördüm, yenə səhnə dəyişildi. Nə həzrət var, nə bağ var, nə gül var, mənəm yenə də xəstəxana. Amma sağaldım. Deyir, dedim ki, məni buraxın. Dedilər, olmaz, həkim yazıb biz sənə. Deyir, dedim, mən öz məsuliyyətimə bıraxın məni. Getdilər, həkimləri çağırdılar, dedim, mən çıxıram. Onlar dedi, özün əgər deyirsən, buyur, imza. İmzaladım, çıxdım. O gündən deyir, xəstəlik görmədim heç,
o əlimlə ki, həzrətdən gül almışdım, o əlimi hər xəstəyə çəkirdim, şəfa tapırdı. Hər xəstəyə aparırdılar ki, əlin çəkirdi, şəfa tapırdı. Sonra deyir, dedi ki, axır vaxtlarda, bu ustad ki, mənə danışırdı, deyirdi, mən cavanlıqda apardılar məni onun yanına, deyir, mənə əlin çəkdi başıma, bir şeydə oxudu, pilədi mənə. Sonra deyir, atama dedi, qabaq əlimi çəkirdim, sağalırdı xəstə. Amma indi əlimi çəkirəm, bir şeydə oxuyuram. Çün o qədər günahkarlar məndən əl verib, əlimin xasiyyəti azalıb. Əlimin xasiyyəti azalıb, ona görə bir şeydə oxuyuram. O insan bir cür insanıdır ki, 40 il onun tarixində var, o ancaq soğanından çörək yiyib. Heç zat dilinə vurmayıb. Bir dənə də otağı varmış, o otağında yaşayırmış. Bax, belə adam azdır dünyada. Bu cür bir insan olan. Mən yadımdadır, uşaq vaxtında hərdən gedərdim atamın dükanına, o ticarətçi idi, xalça ticarətçisi idi, atam gedərdim, mən də onun dükanında oturardım. Bir yaxşı bir nurani kişi var idi, mənim atamla gələrdi, alver eləyərdi. Mənim yadımdadır, atam ona deyərdi ki, filan kəs. Deyərdi, bəli. Deyərdi, filan yerdə bir xalça var, sənə yaxşıdır. Ged onu al, o sənə yaxşıdır. Çünki bu xalçaçılar da cürəbə-cürədir də, bəzisi təzəsini alır satır, bəzisi köhnəsini alır satır, bəzisi cürəbə-cürədir. Deyir ki, o sənin xərcindir. Get al sat. Deyir, mən özüm görərdim, hərdən baxardı, deyərdi ki, mən bu günləri ruzim mənim yetişib. Filan kəsədə qoy o getsin, alsın, satsın, qoy qazansın. Mənə çatıb gün, bəsimdir. Bax, bu cür adamlar dünyada azdılar. Sən axtarsan, indi neçə dənə tapa bilərsən, neçə dənə tanıya bilərsən, onu mən bilmirəm. Amma bilirəm ki, heç 1000-də də bir dənə bu cür adam indi yoxdur. 10.000-də də bir dənə adam bu cür yoxdur. 100.000-də bir dənə bu cür adam tapa bilsən, gərək Allaha səcdə eləyəsən ki, bir dənə belənci bir insan mən də gördüm öz həyatımda. Və bu cür insanlar azdır. Allah rəhmət eləsin. Mərhum Ayətullahul Uzma Şeyx Ənsari Nəcəfdə çox böyük müştəhidlərdən biri olub. 200 dənə müştəhid onun dərsində otururdular, şagirdləri idi onun. 200 dənə müştəhid onun dərsində otururdular. Öz əsrinin böyük müştəhidlərindən biridir. O dünyadan gedəndə, tarixdə yazıblar, o dünyadan gedəndə hesablayıblar, onun dünyadan nəyi var, hesablayıblar, görüblər. O gün ki, əvvəl gün tələbəliyə gəlib dərsə, nə qədər dünyada malı varmış, öləndə də evilə var idi. Amma əlinə dinar, dirhəm, 100.000-lər ilə gəlirdi, gedirdi. Amma beytülmal gəlirdi, beytülmal da gedirdi. Bax, bunlar bir iddədilər, bunlardan dünyada azdır və bunları Peyğəmbər buyurur, bunlar belənci bir insandılar. Bir iddə mənim ümmətimdən bu cürdür. İkinci iddəni Həzrət belə buyurur. Buyurur, فَإِنَّهُمْ يُحِبُّونَ جَمْعَ الْمَالِ مِنْ أَتْيَبِ وُجُوهِهِ. İkinci iddə, bunlar sevirlər ki, bunların malı olsun. Bunlar sevirlər ki, bunların pulu olsun. Lakin min ətyəbi vücuhe, pak yoldan, təmiz yoldan, halal yoldan. Əgər halaldan alver eləyir, yaxud birinə işləyir, yaxud əkinçilik eləyir, yaxud məsələn heyvan saxlayır, əgər halaldan bunun əlinə gəlirlər gəlir və buna xeyr gəlir, Həzrət buyurur, bax, ikinci iddə bulardır və əhsəni subuli, ən yaxşı yollardan, təmiz yollardan bunlar sevirlər ki, bunların pulları olsun, malları olsun. Ki əgər bunların malları olsa, bunlar o mallarla, o pullarla nə iş görəcəklər? Yəsilunə bihi ərhaməhum. Bunlar bu pulların vasitəsilə silə-i ərham edirlər. Xalasının yanına gedir, bibisinin yanına gedir. Qohum, qəbilədə, eldə, tayfada olmayan, yoxsul, fağır, miskin, bax, onlara çatdırır. Və yəbirrunə bihi ixvanəhum.
mömin qardaşlarına imkan daxilində kömək eləyir. Və yuvasunə bihi fuqaraəhum, öz yaşadığı mühitdə nə qədər fəqir füqara var, onlara kömək eləyir, onlara yardım göstərir. Və bu adamlar لَعَزُّ أَحَدِهِمْ عَلَى الرَّسْفِ أَيْسَرُ عَلَيْهِمْ مِنْ أَنْ يَكْتَسِبَ دِرْهَمًا مِنْ غَيْرِهِ. Bir dənə daşı qoyasan otun içində, qıpqırmızı qızara, verəsən buna. Deyəsən, ya bu daşdan qoyacaqsan ağzına, dişləyəcəksən bu daşı, ya da gedib haram mal qazanacaqsan, hansını eləyirsən? Həzrət buyurur, bax bu adamlar, o isti yandıran daşı hazır olar ki, ağzına vırsın, dişləsin, amma haram yoldan pul qazanmasın. Bunlar mömindirlər, bunların imanları var. Bunlar bilirlər ki, halal halaldır, haram haramdır. Bunlar bilirlər ki, Allah icazə verdiyi mal halaldır, icazə vermədiyi mal haramdır. Bunlar bilirlər ki, bir dirhəm, bir dinar qiyamətin günündə hesab kitabı var. Həzrət buyurur, bax, bunlara bu iş asandır. Əm yəmnəhu min haqqi ən yəkunə ləhu xazinən ilahin mevte. Bax, bunlar bu cür insandırlar. İstəyirlər ki, malları olsun, pulları olsun, amma halaldan. Heç vaxt bunlar harama yaxın getmirlər. Bunlar necədir? Buyurur, fəulaikəl-ləzinə innuqişu uzzibu və in ufiyə ənhum səlimu. Bunlar da o adamlardır ki, əgər qiyamətin günündə istəsələr bunları dəqiq araşdıralar, hesab kitablarına yetişələr, bunlar da əzaba düşəcəklər. Əgər dəqiq yetişələr. Bunlar kimdir? O adam ki, isti daşı ağzına doldurmağa razıdır, amma haram çörək ağzına qoymağa razıdır. Bu təqvada insan buyurur, əgər bunlarda pul yığırlar, hətta kömək eləyirlər buna ona, amma qiyamətin günündə əgər istəsələr, dərindən bunların hesabına yetişələr, bunlara da ehtimal var ki, əzabə düşələr. Çünki qiyamətin günü başqa şeydir. İmam Həsən əleyhissalam buyurdu, axır saatları idi, dünyasını dəyişirdi, dedilər ki, ağa bizə mövizə elə. İzni bir nəfər dedi, yəbnə Rəsulillah, bizə mövizə elə. Həzrət mövizələrin buyurdu, ta gəldi çatdı bura, buyurdu, İstəiddə li səfərik. Hazırlaş müsafirətə. Qabaqda böyük müsafirətin var sənin. Və həssil zadəkə qəblə hululi əcəlik. Ömrün başa çatmamışdan əvvəl nə lazımdır ora aparasan özüyle onu da hazırla. Ve'lem, amma bunu da bil ki, enne fi halaliha hesaben ve iqaben. Hem halalinde hesap var ve haramında da azab ve iqab var. Buyurur, bax, çətindir. Amma mümkündür. İnsanlar pulu da ola, imkanı da ola, halaldan qazana ve qiyamətin günündə də bu insanlar Allahın rəhmətində ola bilərlər. Pərverdigar aləm də əgər görsə ki, insan halala çalışır ki, qazandığı halaldan olsun, Pərverdigar aləm qiyamətin günündə o dərinlikdə getməz. Ona görə də biz dualarımızda oxuyuruq. Pərverdigara, bizi öz fəzli ilə hesaba çək, ədaləti ilə yox. Bu insanlar halala qane edilir. Əgər qane olsa çox şey həll olar. Allah rəhmət eləsin Səlmana. Bir nəfər qonaq gəldi, bir nəfər ya iki nəfər bilmirəm. Qonaq gəldi Səlmana. Səlman gətirdi, nəyi var idi? Qoydu qonağın qabağına. Da nəyi olacaq Səlmanın? Aydındır da o. İndi çörəkdən, sudan, duzdan, nə bilim, süddən bir şey gətirdi, qoydu. Səlman buyurdu ki, əgər Peyğəmbər buyurmasaydı ki, qonağın barəsində özünüzü zəhmətə salmayın, gedərdim sizə başqa şeylər də tapıb gətirərdim. Amma Peyğəmbər buyurub, qonaq gəldi, nə var ikram eləyin, ehtiram eləyin, hörmət eləyin. Amma özünüzü də zəhmətə salmayın.
Gedib özünüzü borca salasınız, nə var ki, mənim qonağım var. İmkan daxilində nəyin var, gizlətmə. Olmayana da gedib borc eləmə. Səlman bu sözü dedi. Dedi, əgər Peyğəmbər buyurmasaydı ki, qonağın barəsində özünüzü zəhmətə salmayın, mən gedərdim, axtarardım, bir şey tapıb gətirərdim. Bir nəfər dedi ki, Səlmana, amma gövgövərti olsaydı bu süfrədə çox yaxşı olardı. Qonaqların biri. Qonağın axı deyərlər də fikrindən keçən evyəsinin bir ilinin ruzusudur. Səlman getdi, qonağın da ağzından çıxıb da, heç zad yoxdur. Attafası var idi bir dənə. Dəmir idi, mis idi, nə idi bilmirəm. Apardı gövgövərti satana, dedi ki, bu qalsın burada, mənə biraz gövərti ver, sonra gələrəm, attafanı götürərəm, nə lazımdır pul verərəm sənə. Gətirdi, yudu təmizlədi, qoydu sufraya, yedilər. O kişi axırda dedi ki, şükür olsun Allaha ki, bizi qane yaradıb. Qane, yəni qinaət eləyən. Yəni aza kifayət eləyən, qinaət eləyən. Səlman dedi ki, bəli, əgər səni Allah qinaət eləyən yaradıb, əgər sən qinaət eləyən olsaydın, mənim attafam girova getməzdi. Attafanı verib girova, hələ şükür eləyir ki, məni qane yaradı. Buyurur, bu ikinci iddədir. Bunlar o insanlardılar ki, halaldan qazanırlar, halaldan xəşləyirlər, Allaha ehsan eləyirlər, Allahın bəndələrinə də ehsan eləyirlər. Peyğəmbər buyurur ki, əgər qiyamətin günündə Allah istəsə dəqiq hesab ala, bunlar da əzaba düşə bilərlər. Amma Allah da o cürdür, insanı görsə ki, halala çalışır, haramdan çəkinir, Pərverdigar-ı aləmin rəhməti çoxdur. Bu ikinci iddə. Üçüncü iddə o insanlardır ki, فَاِنَّهُمْ يُحِبُّونَ جَمْعَ الْمَالِ Onlar sevirlər ki, pulları olsun. Amma mimma həllə fərqi yoxdur. Həlaldan olsun, ya inki haramdan olsun. Onların fərqi yoxdur onlara. Bunlar çalışırlar ki, ancaq bunların pulları olsun. Bunlar israf eləyən adamlardılar. Bunlar, mən ibarəni oxumuram çünki vaxtımız azalıb. Bunlar israf eləyən adamlardılar. Bunlar harama düşən adamlardılar. Bunlar əgər istəsələr dünyada yaşayalar, dünyada bunlar ehtikar eləyərlər. Nə qədər əllərindən gəlsə mal yığarlar və yığdıqcanda bunlar biraz da susuzlaşacaqlar. O susuz adam buyurur, bax bunlar heç vaxt doymayacaqlar. Heç vaxt bunlar doymayacaqlar. Ulaikellezine meleket ed-dunya zimame kulubihim hatta awradethum en-nare bizunubihim. Bunlar o adamlardır ki, bunların noktası dünyanın elindədir və dünya bunları sürəcək ta inki bunları cəhənnəmə varid eləyər. Cəhənnəmə atana qədər dünya bunları sürəcək. Çünki nokta bunun elindədir. Nokta keçib dünyanın elindədir. O bunu sürür, bu onu sürmür da. Dünya bunu sürür. Hara istəsə aparacaq, axırda cəhənnəmə çıxardacaq. Əmr ibn As, bilirsiniz də kim idi o? O dünyadan gedirdi, onun bir yaxşı oğlu var idi, deyirlər. Yaxşı oğlu var idi bir dənə. Gördü, ağlayır. Uşaq gördü, ata ağlayır. Narahatdır. Ölməyindən nigarandır. Dedi ki, ata sən niyə narahatsan? Sən ki Peyğəmbərin sahabəsiydin. Peyğəmbərin sahabəsi olubsan, əshabdansan. Sən nə üçün narahatsan? Dedi ki, oğlum, mən 3 dənə həyatda mərhələ və itab keçirtmişəm. Bir zaman kafir idim, iman gətirməmişdim Peyğəmbərə. Əgər o zaman ölsəydim, cəhənnəmə gedəcəkdim şübhəsiz. Çünki Peyğəmbər ilə müharibə aparırdım da. İkinci mərhələdə Peyğəmbərin sahabəsi oldum. Peyğəmbərin məhzərindəydim. Peyğəmbər nə deyirdi, ona baxırdım. İndi bu izahlar da məndəndir bəzisi. O zaman da ölsəydim,
Behişdə gedə bilərdim. Behişdə gedə bilərdim. Çünki Peyğəmbərin yaxın sahabələrindən idi. Amma üçüncü etapda ki, Peyğəmbər dünyasını dəyişdi, Peyğəmbərdən sonra mən başqalarına qoşuldum, rəyasət fikrinə düşdüm, səltənət fikrinə düşdüm və bu yolda da çox mallar, sirvətlər, dövlətlər ələ gətirdim. Yazırlar, 70 dənə qoyun dərisini qədim doldurardılar, qoyun dərisini. Pendir ilə doldurardılar, yağ ilə doldurardılar. Ona ayət var rəhmətən, vatal deyənlər ona. 70 dənə qoyun dərisini doldurmuşdu, qızılla yığmışdı Əmr-i Az. Dedi, oğul, bunları da verirəm sənə. Amma bir şərtinlə ki, kim bunu alsa, bunun vizrin vəbalını da alsın. Vizri vəbalı bilərsən ki, nədir? Yəni, bunları nə yoldan qazanmışam günahdan, o günahlar da onun. Qızıl da onun, günah da onun. Oğul baxdı, dedi, yox, ata, mənə lazımdır. Bu mənə lazımdır. Çünki mən onu bilmirəm ki, sən onu hardan qazanıbsan, heç olmasa aparam, yiyəsini tapan verəm. 1000 dərənin suyunu vurubsan bir-birinə, bu qızılları yığıbsan. Xəbər getdi Muaviyə. Muaviyə xəbər gedəndən sonra dedi ki, qızılları göndərin gəlsin. Qızılı da istəyirəm, vizri və balını da istəyirəm. Tarixdə yazıblar, qızılları göndərdilər, getdi Şamə. Muaviyə Şamda olurdu, orada. Bax, bir iddə adam da var, həm vizri və balını istəyir, həm haramını istəyir, həm də qızıllarını istəyir. Həm dünyanı istəyir, həm dünyanın günahını istəyir. Bu cür insanlar o adamlardılar ki, dünya onların zimam, yəni onun noxtasını alıb əlinə, o bunu sürür. Axırda aparır, cəhənnəmə çıxardır. Bu üç iddənin içində birinci iddə çox çətindir. İkinci iddə möminlərə, müsəlmanlara aiddir. Mömin elə olmalıdır. Üçüncü iddə fiskidir, fucurdur ki, Allah onlardan müsəlmanların hamısını hifz eləsin. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl-əzzil əcəllil əkrəm və bil-Hüseyni ya Allah. Ya Allahu, ya Allahu, ya Allah. Ya Allahu, ya Allahu, ya Allah. Ya Allahu, ya Allahu, ya Allah. İlahi, əllərimizi naumid qaytarma. İlahi, dualarımızı müstəcab elə. Ölənlərimizi qəriq rəhmət elə. Aqibətimizi xətmi bixeyr elə. Günahlarımıza qələmi əfv çək. İlahi, hacətlərimizi rəva elə. Xəstələrimizə şəfa inayət elə. Ümumən müsəlmanların olan müsafirlərin səlamət elə. Pərverdigara bizi bağışlamamış qəbrə aparma. Kərbəlayı eləməmiş bizi öldürmə. Ölən günə kimin ruziyə halal o bi minnət mərhəmət elə. Verdi gün nimətləri əlimizdən alma. Şeytan şərrindən, nəfsi əmmarə şərrindən hamılarımızı hifz elə. Bu mübarək ayın feyzindən bizi bi nəsib eləmə. Bu mübarək Ramazan ayın axir Ramazanımız qərar vermə. Pərverdigara qəbrimizin əvvəl gecəsi nur-i vilayəti əmirul müminindən ayrı salma. Xalis olan salamlarımızı imam-ı zamanımıza çatdır cinan. Mübarək olan qəlbin hamılarımızdan razı elə. Ağamızın zuhurində təcil elə. Bi haqqi Muhammedin və alih və bi haqqi surətil mübarəkətil Fatihəti ma'as salavat.
بسم الله الرحمن الرحیم. غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم.